Qənimət bəy, həqiqətən də deməli ölkədə bu kütləvi həbslər ondan ötürüdür ki, xalq başını qaldırıb seçki, ədalət, başqa əlavə bir şeylər tələb etməsin. Sadəcə kim həbs olunmayıbsa, hələ həbs olunmadığına şükür eləsin və hamı da gözləsin ki, sabah növbə kimindir. Bundan ötürüdür bu həbslər ki, ölkədə, cəmiyyətdə qorxu mühiti daha da möhkəmlənsin. Qaldı ki, o beynəlxalq təşkilatlarla münasibətlərin gərginləşdirilməsi ilə seçkilərin saxtalaşdırılması arasında əlaqə mən nəyi nəzərdə tuturam? Bilirsiniz, beynəlxalq təşkilatlar bütün dövlətlərdən, yəni qeyri-demokratik dövlətlərin hamısından azad seçki tələb etmir ki, mən məsələn xatırlamıram ki, nə zamansa beynəlxalq təşkilatlar Şimali Koreyadan, Türkmənistandan, Tacikistandan, hətta demokratik seçkilər tələb edəsinlər. Kimdən? Ya Səudi Ərəbistanından, ümumiyyətlə körfəz ölkələrindən, onlardan demokratik seçki tələb edən yoxdur ki. Bəs kimdən tələb edirlər? Məsələn, Belarusdan tələb edirlər, Rusiyadan tələb edirlər, Azərbaycandan eləyiblər hər zaman. İndi bu seçkiyə də baxacağıq. Nəyə görə? Çünki Belarusun, Rusiyanın, Azərbaycanın həbsxanaları siyasi məhbuslarla doludur. Və bütün dünya görür ki, bu xalqlar demokratiya üçün gücləri çapında vuruşur, mübarizə aparır. Minlərlə siyasi məhbus verir, amma vaz keçmir. Bu xalqlar tam ram edilməyib. Bu xalqlar hələ mübarizə aparırlar. Konkret olaraq Azərbaycan xalqı bunu sübut edir ki, 30 illik represiyadan sonra da bugün hələ də Azərbaycanda sözünü deyən real müxalifət var. Bugün hələ də ölkədə barmaqla sayılacaq qədər olsa da hüquq müdafiəçisi, vətəndaş cəmiyyəti nümayəndəsi var. Bugün hələ də korrupsiya araşdırması ilə məşğul olub, hakimiyyətin ən yüksək səviyyədə korrupsiyalarını ifşa edib və həbsi gözə alan cəsur jurnalistlər var. Bunun hamısı dünyaya bir mesajdır ki, bu xalq çalışır, bu xalq demokratiya, azadlıq istəyir, bu xalqa dəstək olmaq lazımdır. İlham Əliyev isə çalışır ki, həmin beynəlxalq təşkilatlarla aradakı məsafə böyüsün. Çünki bizim həm də ikinci şərt də var, deməli bu beynəlxalq təşkilatlar kimdən demokratiya istəyir, həm də bir öhdəlik olmalıdır. Yəni biz Avropa Şurasının üzvüyük. Burada biz biraz bəxtimiz gətirib, coğrafiya da bizə kömək edir. Biz Avropa Şurasının üzvüyük, Avropa Birliyinin qonşusuyuq. Hər nə qədər İlham Əliyev bu yeni sazişi ertələsə də, 2017-ci ildən o sazişin üzərində güya iş gelir. 6 il olub, ertəliyə davam edir. Amma hər halda biz Şərq tərəfdaşlıq proqramının iştirakçısıyıq, Avropa Birliyinin qonşusuyuq. Cənubu Qafqazıq biz, Mərkəzi Asiya deyilik. İlham Əliyev bunu gündə 3 dəfə də təkrarlasa, biz Orta Asiya olmayacaq. Biz Mərkəzi Asiya olmayacaq. Biz Əfqanistanın qonşusu deyilik. Biz Gürcüstanla, Ermənistanla qonşuyuq, Türkiyə ilə qonşuyuq. Bizim bir tərəfimiz Avropadır. Təsəvvür edin, bu siyasət qalsa, inşallah ki qalmayacaq, biz buna imkan verməyəcəyik. Amma təsəvvür edin, burada bir avtoritar ailə hakimiyyəti, artıq gedirsən Qazaxa, Qazaxdan Gürcüstan sərhəddi olur, Avropa Birliyinin sərhəddi. Ermənistan sərhəddi də olur, Avropa Birliyinin sərhəddi. Yəni Avropa Birliyi ilə biz indi də qonşuyuq, qonşuluq proqramında, amma ondan sonra birbaşa qonşu ola bilərik. Yəni bizim öhdəliklərimiz var. İndi hökumətin beynəlxalq təşkilatlarla münasibətləri korlamasının səbəbi odur ki, o hökumətlərə, o deməli beynəlxalq qurumlara mesaj verirlər ki, bizdən gözləntiniz olmasın. Baxın, bizdən heç bir demokratiya gözləntiniz olmasın. Biz oluruq Belarus, biz oluruq Türkmənistan. Əl çəkin bizdən. Bizdən heç nə gözləməyin. Bax, bunun mesajını verirlər ki, həmin o beynəlxalq təşkilatların gözləntiləri aşağı düşsün. Məsələn, həmin Avropa Birliyi parlamenti sentyabr qətnaməsində Azərbaycandan tələb edib ki, sərbəst toplaşma azadlığı təmin edilsin. Tələb edib ki, Quba Divadoğlu başda olmaqla 200 nəfərdən artıq siyasi məhbus azad edilsin. Avropa Parlamenti tələb edib ki, Azərbaycan bu siyasi məhbusları azad etməyənə qədər onunla heç bir saziş imzalanmasın. O cümlədən ABŞ Kongresində Helsing Komissiyasının aydın mövqeyi var, senatorların, kongresmenlərin siyasi məhbuslarla bağlı aydın mövqeyləri var. İndi Azərbaycan cəmiyyətinə çatdırırlar ki, güya onların mövqeyləri ancaq ermənilərlə bağlıdır. Xeyr, onlar həm Quba Divadoğlunun həbsi ilə bağlı, həm bu Abzas Medianın jurnalistlərinin həbsi ilə bağlı və bütövlükdə siyasi məhbuslarla bağlı dönə-dönə mövqeyləri ortaya qoyurlar. Və Azərbaycan hakimiyyəti onlarla bu konfrontasiya siyasətini dərinləşdirir ki, sanki onlara mesaj verir ki,
bizden hansısa demokratiya gözləntiniz olmasın, gözləntilərinizi aşağı salın. Bizə elə Türkmenistan kimi baxın. Bax, ona görə də bu şuurlu bir siyasətdir. Və bu şuurlu siyasət demərəm ki, tamamilə nəticəsizdir. Çünki biz müsahibənin əvvəlində onu danışdıq ki, indi Azərbaycan hakimiyyətinin Ermənistanla sülhə razılıq verməsi beynəlxalq təşkilatlarda elə bir eyfariyə yaradır ki, məsələn, ola bilsin ki, bu seçki qabağı vəziyyətin bu qədər repressiv və antidemokratik olmasına adekvat reaksiya görməyə də bilərik. Ona görə biz onu izləyəcəyik, monitoring eləyəcəyik və hər kəsin əməlinə biz qiymət verəcəyik və mənim bu çıxışım da o beynəlxalq dairələrə həm də xəbərdarlıqdır. Azərbaycan-Ermənistan arasında sülh olsun, biz bunu hamdan artıq istəyirik. Amma sülh olacaq deyə Azərbaycanlıların 10 milyon insanın hüquqlarının ayağı altında tapdalanmasına, Azərbaycanda haqq deyən, ədalət tələb edən hər kəsin şərlənib həbs edilməsinə, həbs edilən adamların, həbs edilməyənlərin də 12 yaşında uşaqdan Vəndam kəndində Qəbələnin, Gədəbəyin söhüdlüsündəki yaşlı analara qədər insanların zorakılığa məruz qalmasına da göz yummayacaq. Yəni bu gün sivil dünyanın, bizim o can atdığımız dünyanın mənəvi borcudur ki, öz prinsiplərinə sədaqətli qalsın. Və biz də zaman zaman onlara bu mənəvi borcu xatırladırıq və xatırladacağıq. Biz nəyə görə deyirik ki, biz Azərbaycanı perspektivdə Avropanın bir parçası görmək istəyirik? Nəyə görə? Çünki orada demokratiya var, insan haqları var. Orada xalqa xidmət edən idarə etmə var. Amma eyni zamanda həmin o demokratiyanın beşiyi olan, öz xalqları üçün demokratiyanı təmin edən ölkələr bizdə də bu insanların haq və hüquqlarının tapdalanmasına, məhv edilməsinə göz yummamalıdırlar. Və biz zaman zaman bunu tələb eləyəcəyik. Ona görə də əlbəttə ki, hökumət onun məqsədi nəyin bahasına olursa olsun öz siyasi ömrünü uzatmaqdır. Hökumətin başqa heç bir prioriteti yoxdur. Deməli, bir məqsədi var ki, ailə hakimiyyəti, tək adam hakimiyyəti sonsuza qədər davam etsin. Budur məqsədi və buna görə bütün planlarını qurur. Beynəlxalq təşkilatlar da münasibətini buna görə qurur. Biz də özümüzü, həyatımızı Azərbaycan xalqına, millətimizə azadlığın, ədalətin gəlməsindən ötürü, bu ölkədə azadlığın, ədalətin bərqərar edilməsindən ötürü həsr etmişik və ona görə də biz də nəinki öz içimizdə bunu bir-birimizə xatırladacağıq, bütün dünyaya da xatırladacağıq ki, o dünyanın da bizim xalqımızın qarşısında məsuliyyəti var. Azərbaycan xalqının səsinin kəsilməsinə, haqqının oğurlanmasına, varidatının talan edilməsinə, nəhayət seçki hüququnun əlindən alınmasına, susmağa, bunu görməməzliyə vurmağa özünü heç kimin haqqı yoxdur və biz bunu hər fürsətdə deyəcəyik. Mən hesab edirəm ki, onu da vurgulamaq istəyirəm ki, bizim indi yaşadığımız, indiki bu gərgin dövr çox uzun çəkməyəcək. İndi nə baş verməyindən asılı olmayaraq, bütövlükdə regionun geopolitikası dəyişəcək, müsbətə doğru dəyişəcək. Avtoritar rejimlərin hamısı, İlham Əliyev də daxil olmaqla, yaxşı bilir ki, onların artıq geri sayım dövrü başlayıb və əslində bu tələskənlik də, bu çox tədbirlilik də onunla bağlıdır. Əslində, 2-ci Qarabağ savaşından sonra mən bilirəm ki, hökumətin planları vardı ki, nə zamansa babat seçkilər keçirsinlər, nəhayət xalqdan bu hökumət mandat alsın. Amma məhz həmin bu öz avtoritar hakimiyyəti üçün gördüyü təhlükələrə görə artıq o xalqın mandatı arzusunu qoyublar qırağa, nəyin bahasına olursa olsun daha bir müddətdə uzadan hakimiyyəti hayındadılar. Amma o da çox müvəqqətidir. Azərbaycan xalqı çox şeyə dözüb, bu qarşıdan gələn kiçik bir mərhələni də yəqin ki biz yola verərik və ondan sonra əlbəttə ki, böyük ustadımızın, öndərimizin, Rəsulzadənin dediyi kimi əlbəttə ki, ədalət parlayacaqdır.